Salam dəyərli izləyicilərim, hər birinizi xoş gördük. Bu gün sizə Xalqlar metrosunun çıxışına yaxın 10 nömrəli məktəbin yanında 9 mərtəbəli Moskovski-Leninqrad layihəli binanın 7-ci mərtəbəsində qanuni iki otaqlı mənzil təqdim edəcəm. Gördüyünüz kimi bura mənzilin giriş hissəsidir. Mənzilin otaqları və sanitar qovşağı ayrı-ayrıdır. Bura mənzilin gördüyünüz kimi şkafdır burada. Belə bir şkaf yığılıb. Kladovkadır. Bura mənzilin sanitar qovşağıdır. Təmiri yaxşıdır. Bura mənzilin hamam otağıdır. Burada isə mənzilin mətbəx hissəsini sizə təqdim edirəm. Gördüyünüz kimi geniş mətbəxi var. Mətbəxdə eyvanla mətbəxin arası açılaraq eyvan mətbəxə qatılıb. Mətbəx genişləndirilib. Gördüyünüz kimi belə bir mətbəx mebeli quraşdırılıb burada. Təmiri yaxşıdır. İsti sistemi mərkəzidir, dövlətindir. Burada mənzilin bağlı eyvanı var. Sizə təqdim edim eyvanı. Artıq veşləri yığmaq üçün belə bir eyvanda, eyvanın baş hissəsində də kladovkası var. Mənzilin yeri çox əlverişlidir. Metroya piyada 2 dəqiqəli məsafədədir. Qanuni iki otaqlı mənzildə. Bura mənzilin yataq otağıdır. Təmiri mənzilin çox yaxşıdır. İpotekaya yararlıdır. Bura mənzilimizin qonaq otağıdır. Gördüyünüz kimi təmiri yaxşıdır burada da mənzilin. Burada da istilik sistemi mərkəzidir. Radiatorlar var. Quraşdırılıb radiatorlar. Mənzil bəzi əşyalarla birlikdə satılır. Qiyməti münasibdir. Ətraflı məlumat üçün qeyd olunan nömrələrlə əlaqə saxlaya bilərsiniz. Zəhmət olmasa kanalımızı bəyənib abunə olmağı, digər videolardan xəbərdar olmağı unutmayasınız.